Azərbaycanda koronavirusa yoluxanların sayında 2 dəfədən çox azalma müşahidə olunur. Dekabrın 14-dən elan olunan sərt karantin rejiminin qüvvədə olduğu 2 həftə ərzində 4000-i ötən yoluxma sayı 1500 səviyyəsinə qədər inib. Bəzi böyük şəhərlərdə isə yoluxma sayı daha kəskin azalıb. Məsələn, ölkənin ikinci böyük şəhəri Gəncədə yoluxma sayında təxminən 10 dəfə azalma müşahidə olunur. Bugün mənim əldə etdiyim məlumata görə artıq xəstə sayı 10 dəfə azalmışdır. Yəni təxminən 200 üzərindən 20-yə enmişdir. Bu çox yaxşı aldı. Ancaq bu təbii ki, arxayınçılıq da yaratmamalıdır insanlarda. Bizim bilirsiniz ki, həm giriş, həm çıxış, yəni şəhərin giriş çıxışları polis nəzarətindədir, daxili qoşunların nəzarətindədir. O cümlədən şəhərin daxilində də bir neçə yerlərdə postlar qurulubdur. Mən elə öz fürsətdən istifadə edərək bizim polis əməkdaşlarımıza, yeni təyin olunmuş polis rəisinə öz təşəkkürümü bildirirəm ki, yüksək səviyyədə, yəni 24 saatlıq xidmət qururlar. Bu günləri ilə onların o insanları qoruması, mən hesab edirəm ki, onun nəticəsidir ki, bugün o nəticələr 10 dəfə azalmışdır və təbii ki, həkimlərə xüsusi təşəkkür düşür. Çünki bütün ölkə boyu, yəni ki, düzdür, həkimlər gecə-gündüz yəni çalışırlar, xəstələri müalicə edirlər. Və ən əsas məsələ də vətəndaşların üzərində, çünki vətəndaşlar bu günləri məsuliyyətlə yanaşmasalar, yəni məsuliyyətli olmasalar, düşünürəm ki, yəni biz bu rəqəmə gəlib çata bilməzik. Sumqayıtda da koronavirusa yoluxma sayında kəskin azalma müşahidə olunur. Azalma həm də test sayında özünü göstərir. Sumqayıt Şəhər Uşaq Xəstəxanasının baş həkimi millət vəkili Müşfiq Məmmədli hesab edir ki, test sayının azalması da uğur sayıla bilər. Son bir həftə 10 günün ərzindəki məlumatları biz analiz etsək, yoluxma sayında xeyli azalma müşahidə olunur. Məsələn, mən son 2 günün məlumatını sizə versək, götürülən müayinələrin 216 müayinə nəticəsində 63 aşkarlanma müşahidə olunub. 283 ən son məlumat, 283 deməli müayinənin nəticəsində müayinə materialından 73 yoluxma müşahidə olunmuşdur. Bu da göstəricilərin xeyli aşağı düşdüyünün bir əlamətidir. Nəzərinizə alaq ki, şiddətli artım müddətində karantin tədbirləri sərtləşdirilməmişdən öncə biz 150 bəzən 180 arası yoluxmaları müşahidə edirdik. Hətta bəzən 200 rəqəminə də biz çatmışıq. Bütün bunlar onu göstərir ki, görülən işlər öz effektini verir. Və mən burada çox mühüm bir məqamı da qeyd edirəm ki, yoluxma sayından başqa müayinələrin sayının da aşağı düşməsi heç də müayinələrin az götürülməsinin göstəricisi deyil. Bu şikayətlərin aşağı düşməsinin, yəni potensial olaraq müayinə olunacaq insanların sayının da aşağı düşməsinin bir göstəricisidir. Bu da ümumi bir prosesin müsbət dinamikada getdiyinin bir göstəricisidir və biz bu dinamikanı davam etdirərsək, yoluxma sayılarının aşağı düşməsinin daha da artmasını müşahidə edərik və təkcə digər bölgələrdə də yanaşı şəkildə bu cür yoluxmaların aşağı düşməsi ümumi tendensiyanın müsbət getdiyinin bir göstəricisidir. Qeyd edək ki, sərtləşdirilmiş karantin rejimi yanvarın 18-nə dək davam edəcək. Ümumi karantin rejimi isə yanvarın 31-nə qədər qüvvədədir.